Danışır baba. Dünenler Mehmet Elbey. Menden danışmışız. Ben onun için koşuldum bura. Ben nömrez var. Hep burası zenceleme istemedim. Şimdi kardeş de gördüm burada. Değil ben barıştırıcı mövge için buradayım. Onun için koşuldum. Sadece bir şey soruşmak istedim. Burada bak bu cüncücün bu şeyleri yaratmağın məqsədi səbəbi nədir? Her gün bizden danışıqlar, her gün faktlar nədir, subutlar nədir ki bunları eləyən bizik? Mən sizə 50 min dəfə bu sualları vermişəm, heç vaxt da bu suallara cavab almamışam. Bugünkü gün məni burada 1000 nəfər istəyirsə, bir 500 nəfər də istəmir. Mən, sizin dostunuz ola bilməli, Instagram səhifəsi, bir saniyə. Gedib, o nə maraq var pul faliyə, mənlə xəbər yazdırır, nə maraq ola bilər ki? Qardaş, bunun günahkarı mən, mehman, o birisi, bu birisi deyil ki. Yox, o nə maraq ola bilər də, mənə də deyir ki, sən Aliqaqla sənə hədiyə atırdın, sonra sən ona qarşı danışdın, ona ki, özü mənə deyim. Azərin. Qardaş, sən mənə qarşı danışmamışsan. Nəsə də olanda yadındadırsan, mən sənə zəng eləmişəm. Bəli, bəli, bəli. Demişəm ki, sənin məndən problemin nədir? Bax, indi bu qədər adam içində sual verirəm. Sənin mənlə, mehmanla problemin nədir? Mənim sizlə problemim yoxdur, sizin mənlə probleminiz nədir? Qardaş, mənim səndən nə problemim olacaq? Mən gedirəm, sən məni gətirirsən. Səfər görənləri elədiyi artistiyə sən baxdın. Bir soruşdur qardaşım, səfər. Mənim gözəl qardaşım, səfər indi nəsə danışırsa, bunun günahkarı mənəm. A, qardaş, bə sən ona haqqın var, bu borcda pul versən, ona desən səsi kəs kəsəcəkdir. Mən sənə əmin edirəm. Mehman desən, sənə səsi kəs kəsəcəkdir. Biz gəl sənə bir şey danışayım, qardaş. Sənin danışdığın şey düzgün şey deyil. Mən belə çıxmasın, Allah eləməz, səfərin sahibi deyilən bir şey deyiləm. O nə deməli şeydir? Sən bunu başqa yerə aparırsan, axıcı. Səfər deyər, mənim ağlım var, şuurum var, mən özüm bilərəm.